Azərbaycanda icra başçılarının maaşları onların rəhbərlik etdiyi ərazidən asılı olaraq dəyişir. Oxu.az-ın məlumatına görə icra başçılarının maaşları Prezident İlham Əliyevin 2018-ci ilin 13 martında imzaladığı sərəncamla müəyyənləşir. Həmin sərəncamla Prezidentin Azərbaycan Respublikasının bəzi dövlət orqanlarının rəhbər işçilərinə yeni vəzifə maaşlarının müəyyən edilməsi haqqında 2004-cü il 10 avqust tarixli 348 nömrəli sərəncamı dəyişdirilib. Sərəncamə əsasən icra başçısının Bakı şəhəri üzrə maaşı 1925 manat məbləğində müəyyən olunub. Gəncə və Sumqayıt şəhərləri üzrə isə bu rəqəm 1280 manat təşkil edir. Şəhər, rayon və şəhər rayonu üzrə icra başçılarının maaşı əhali sayına uyğun olaraq müəyyənləşir. Belə ki, əgər icra başçısı əhalisi 100 min nəfərdən çox olan əraziyə rəhbərlik edirsə, onun maaşı 1045 manatdır. Əhalisi 50 min 100 min nəfər olan ərazinin icra başçısı isə 990 manat maaş alır. Əhalisi 50 min nəfərdən az olan ərazilərin icra başçıları isə daha az əmək haqqı alırlar. Onların məvacibi 880 manatdır. Qeyd edək ki, fevralın 20-sində Dövlət Təhlükəsizliyi Xidmətinin keçirdiyi əməliyyatla Neftçala rayon icra hakimiyyətinin vəzifəli şəxslərinin saxlanılması barədə məlumat yayılıb. Yerli mediada isə yazılır ki, saxlanılanlar arasında Neftçaların icra başçısı İsmail Vəliyev də var. Onun rüşvət alarkən saxlandığı bildirib. Qeyd edək ki, daha sonra Dövlət Təhlükəsizliyi Xidməti bu əməliyyatla bağlı video yayılıb.